Azərgold Qapalı Səhmdar Cəmiyyəti və Bakı Sağlamlıq Mərkəzinin dəstəyi ilə Daşkəsən rayonunda Çovdar Qızıl Mədəninin yaxınlığında yerləşən Çovdar kəndi, Şadaq yaşayış məntəqəsi, Çaykənd, Quşçu, Bayan və digər kəndlərin sakinlərinin növbəti səyyar tibbi müayinəsinə start verilib. Aksiyanın ilk günündə rayon ərazisində yaşayan şəhid ailələrinin üzvləri, həmçinin müharibə iştirakçıları müayinə prosesinə cəlb edilib. Ulu öndər Heydər Əliyevin 100 illiyi çərçivəsində öncə sağlamlıq devizi altında təşkil olunan aksiyada yerli əhali 3 gün müddətinə ödənişsiz olaraq müxtəlif tibbi xidmətlərdən yararlanacaq. 22 iyul tarixinə qədər davam edəcək aksiya çərçivəsində peşəkar həkim briqadası tərəfindən təqribən 500 nəfər sakinin ümumi cərrah, lor, terapevt, endokrinoloq, kardioloq, nevropatoloq, pediatr, UZI, EXO, EKG, qanın və CD-in ümumi analizi, ambulator qan təzyiqinin monitorizasiyası və şəkərin təyini müayinələrindən keçirilməsi nəzərdə tutulur. Qeyd etmək istəyirəm ki, bunlar hamısı belə deyək ki, ödənişsizdir və əsasən də Daşkəsən rayonunun Şadaq, Quşçu, Bayan kimi kəndlərin sakinləri bugünlərin bu fürsətini istifadə edə bilər. Burada bir daha da söz vermək istəyirik ki, Azərqol Qapalı Səhmdar Cəmiyyəti ətraf mühitin mühafizəsi kimi, əməkdaşların və sakinlərin sağlamı kimi istiqamətlər əsas prioritet kimi götürüb öz fəaliyyətində və bu istiqamətdə elədiyi kimi, bugünə qədər göstərdiyi kimi növbəti addımlarda, növbəti layihələrdə həyata keçirəcəkdir. Aksiyamızın əsas məqsəd ucqar kəndlərə səhiyyəmizin toxunulmaz çatmasını təmin etməkdir. Və ən önəmli şeylərdən biri də burada artıq profilaktik tədbirlərin nə qədər önəmli olduğunu bir daha xatırlatmaqdır. Tibbi müayinə aksiyası yerli icmaların, xüsusilə ucqar kənd sakinlərinin səhiyyə sahəsində xidmətlərə əl çatanlığının artırılması, profilaktik müayinə mədəniyyətinin təbliği məqsədi daşıyır. 2021-ci ildən etibarən həyata keçirilən müayinə aksiyaları zamanı ümumilikdə 1500 nəfərə yaxın Daşkəsən sakini ödənişsiz olaraq müxtəlif tibbi xidmətlərdən yararlanıb. Müayinələr əsnasında müxtəlif diaqnozlar aşkarlanan vətəndaşlara müvafiq müalicə kursları təyin edilib. Xəstəyə qapalı üsrula qulaqçıq arası çəpər defektinin qapadılması icra edildi. Əməliyyat oldu, amma qapalı üsulla oldu. Yəni açılmadan, heç bir kəsi icra edilmədən. Yanaşı həmçində uşaqda anadan gəlmə tam AV blok adlandırdığımız aritmiyası var idi, yəni qüsur var idi. O da əməliyyatdan sonra ürək daxili cihaz qoyulmaqla bu problem də aradan qaldırıldı. İndi artıq bir il keçib, bir ildən də hətta az müddət keçib, özünü yaxşı hiss eləyir. Müayinəsində də həmin defekt bağlanılıb. Əməliyyatdan 9 ay keçibdir, uşaq hal-hazırda normaldır. Öz yaşıtlarımla bərabər qaçır, futbol oynaya da bilir. Yəni bu təşəbbüskarı Azərqold Bakı sağlamlıq, hamısına öz minnətdarlığımızı bildiririk. Çox sağ olsunlar. Xatırladaq ki, cəmiyyətin fəaliyyət göstərdiyi regionlardakı mədənlərin yaxınlığında yerləşən şəhər, kənd və qəsəbələrdə yaşayan, xüsusilə də sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin qayğı ilə əhatələnməsinə xidmət edən bu tip layihələr bundan sonra da davamlı şəkildə həyata keçiriləcək. Fuad Nazimoğlu, Mehdi Rəşid, Fatma Zahid qızı, APA TV, Daşkəsən.